2020-ci ildə baş verən 44 günlük müharibədən sonra Türkiyə geosiyasi vəziyyətin dəyişməsindən istifadə edərək Ermənistandakı daxili siyasi proseslərə müdaxilə etməyi qanuni haqqı hesab edir. Erməni mediası xəbər verir ki, bu barədə yerli politoloq Yervant Bozoyan danışıb. Onun sözlərinə görə indiki hakim elita hakimiyyətə gəlməzdən əvvəl bütün beynəlxalq oyunçular Ermənistanın balanslaşdırılmış xarici siyasət apardığının, Rusiya Federasiyası ilə strateji əlaqələri olduğunun, bununla yanaşı həm Avropa Birliyinin, həm Amerika Birləşmiş Ştatlarının, həm də İranla xüsusi münasibətlər qurduğunun fərqində idilər. Xarici siyasətlə bağlı xüsusi diskussiyalar aparılmayıb. Birinci, ikinci və üçüncü prezidentlər demək olar ki, eyni xarici siyasət xəttinə sadiq qalıblar. Lakin 2021-ci ildə müharibədən sonra vəziyyət dəyişib və Türkiyə aktiv şəkildə prosesə daxil olub. Buna qədər Türkiyə heç vaxt Ermənistandakı daxili siyasi proseslərə reaksiya verməyib. İndi Türkiyə Ermənistanda öz payını almağa çalışır. Bu kapitallaşma indiki siyasi komanda hakimiyyətdə olduğu müddətdə davam edəcək, deyə erməni politoloq bildirib. Bozoyanın iddiasına görə indiki siyasi komanda yalnız Türkiyənin müdaxiləsi sayəsində hakimiyyətdə qala bilib. Həmin dövrdə demək olar ki, bütün qurumlar, prezident, bütün ermənilərin katolikosu, baş qərərgah, küçələrdə etiraz edənlər hamısı Paşinyanın getməli olduğunu söylədi. Bunun ardınca Türkiyədən bəyanat gəldi. Demək olar ki, Ermənistanda seçkilər öncəsi hakimiyyət dəyişikliyinə məhz mani oldu deyə o söyləyib.